Alo, Alo, selamünaleyküm. aleykümselam. Ben üzr istəyirəm, Murtuz müəllimdir. Bəli, buyurun, kim idi? Ay Murtuz müəllim, əvvəla təbrik edirik sizi. Bu lotereyada qazandınız. Çox sağ olun, təşəkkür edirəm. Can sağlığı ilə yaşıyorsunuz. Çox sağ olun. Nətər hiss Olmayanlara edirsiniz qismət özü? olsun. Amin. Nətər hiss edirsiniz özünüzü? Çox sağ olun, əla, həyəcanlı. Deyir ki, o bir dənə misal var, deyir ki, nə yoğurdum, nə yaptım, hazırca köçə tapdım. Yaxşısınız. Sağ olun, Mən sizin nömrənizi obadan aldım, o marketdə, o şey. Bəli. O bir qaşaq qız var idi, o şəkili yerimiz idi, o verdi nömrənizi. Şeydi, mən zəng elədim, belə sizdən, nətər deyim, dimağa da utanıram ha biraz. O ev var, Bəli. o siz utduğunuz, Bəli. qazandığınız iki otaq, böyük mətbəxi olan. Bu elə bir ki, o evi mən təmir eləmişəm də, o evi təmirini mən eləmişəm. Mən o vaxtda elə bir ki, onlar da biraz orada təmirini tam olaraq pulumu vermədilər. İndi mən onlara demişəm, deyir ki, gedin müəllimdən şirinlik alın. Mən şirinlik istəyirdim sizdən. Nə bilim, valla. Yəni, mənim heç xəbərim yoxdur, birincisi. Ya, mən elə çox... Ya, mənim xəbərim var, hər bir şeyi mən eləmişəm. Mən onlar mənim pulumu açıq bir dənə söz deyəcəm sizə də. Yəni, mən elə çox pul istəmirəm. Yəni, 10 min, 5 min şirinlik versəniz, mən də gelib balalarıma bir şey alaram da. Ay dayı, 10 min, 5 min deyirsiniz, 10 min, 5 min mən nətər verim pulu? Yəni, ay can o yiyim, sən Allah səni saxlasın, o boyda ev qazanmışsınız. Ev qazanmışsan evdir də, indi mən onu pul deyil axı o, mən nətər verim onu? Mən də bildim də, indi o boyda evin qabağını. Elə bil ki, sizə deyirdilər ki, gətir 5 min ver, sahibi dənə ev hərdiyə eləyirik, 2 otaqlı verməyəcək. Dayı, 5 nəvər, zəng eləyən, məsəl üçün şirinlik istəyir, şey istəyir. Mən bilirəm, əziyyət çəkibsə, Allah sana sağ eləsin, işləyibsə, həqiqətən doğru deyirsə. Mən bu, burada şey götürər söyləyim. Mən sadə bir adamım. Burada, məsələn, 5 min, 10 min söhbəti eləyirsiniz. Bu, tək mənim deyil axı o. Alo. Bəli. Salamünaleyküm. Aleyküm. Mən bu kişinin yoldaşıyam. Bir yerdə neçə ildir, 25 ildir bir yastığa baş qoyuruq. Allah sizə can sağlığı versin, təbrik edirik evinizə. Neçə belə gözəl günlər qeyd eləyəsiniz evinizdə. Çox sağ olun, təşəkkür edirəm, minnətdaram. Bu kişi əziyyət çəkibdir də, indi onun pulunu vermək lazımdır. Mən də kömək eləmişəm, biz ora belə kürəyimdə sement qaldırmışam. Şirinliyini verərik. Elə çox istəmir ki, 10 min, 5 min, 7 min, 8 min, nəyə imkanı olsun, çatır şirinlik verin, biz də halallığını verək. Amma bir dənə söz deyəcəm, bu kişi... Halallı, sağ olun, minnətdaram, təşəkkür edirəm, yəni əziyyət çəkibsiniz. Bu şirinlik olan şeydir, şirinlik indi... Yox, mən sizə bir dənə söz deyim, siz vermək istəmirsiniz. Şirinlik o başqa söhbətdir, amma da şirinlik istəmək başqa söhbətdir. Belə danışım sizə. Vermək istəmirsiniz şirinlik. Şirinlik vermək istəmək söhbət deyil, sadəcə o şirinliyin də istənmə qaydası var. Məsələn, 5 min, 10 min birdən şirinlik istəyən şeydir. Kreditə götürə bilmərsiniz, Kreditə götürmək? Bu da iş görürdü də orada. Yəni elə şey olur ki, silikon çatmıyor, öz cibindən alıbdı bu yetim. Köməkli göstərir, sadəcə olaraq 5 min, 10 min deyib məbləğ götürmək, şirinlik götürmək. Bu doğru deyil. Bizim Bakıda evimiz yoxdur. Canınızı sağ eləsin. Sağ ol. Olar mı ki biz arada gəlirik da 2 gün, 3 gün qalırıq. Biz burada pərdə işi görürük. Yoldaşım da halva satır Şəkidə. Yəni arada gəlib qalmağa yer olmur. Heç olmazsa otağın birində qalmaq olar. Otağın biri mənim digər yoldaşımındır, dostumundur. Bir otaqda mənimdir. Qonaq eləyərəm sizi, niyə də olmasın ki? Bir gün, 2 gün qonaq eləyərəm. Alo, mən görürəm sizdən pul çıxan şey deyil, amma mən bir dənə söz deyəcəm. Bax, bunlar ki mən evi... Ya, bunlar ki evi mən təmir edəndə mənim pulumu kəsitdilər, mən də evin gizlin bir yerinə iynə deşib yumurta qoymuşam. O yumurtanın da yerini mən bilirəm. O evdə yaşamaq mümkün olmayacaq birazdan. Yəni orada, o yumurtanın yerini şirinliğimi verməsəz deməyəcəm mən. Yaxşı, siz şirinliyiz məndə. Sadəcə o məbləği deyilməsi. Artıq o şirinlik istənmə qaydasını keçir.
Acan oyum, mən şirinlik bu qədər istəyirəm də o toyda maşının qabağını kəsirlər, deyir 100 manat ver, buraxın. Mən də deyirəm 5000 ver, buraxım da mən də halallığın. Açın başım buraxım halallığın getsin. Çox sağ olun, minnətdaram. Müəllim, mən həyatımda Bəli. sizin qədər sakit, təmkinli, səbirli adam görmədim. Radioda sizi narahat edirik. Radio 100.5 TMB radioda. Səhər efirində siz hal-hazırda sizlə bir balaca zarafat elədik. Yəni burada şəkili də yoxdur. Hala da yoxdur. Murtuz bəy, ay Murtuz bəy. Murtuz bəy. Sağ ol, bəli. Sabahınız xeyir olsun. Şirinlik olaraq nə Sabahınız qədər xeyir olsun. verəcəydiniz ki? Dediniz ki, mən özüm bilərəm. də nə qədər Əlmat şirin. versə, nə qədər versə, deyin görək bilək də. Nə qədər O şirin. məbləği siz radiodan zəng edirsiniz. Bəli, Bəli. hal-hazırda siz canlı yayındasınız Radio TMB-də 100.5-də. Sizə xəbər vermişdilər ki, sizi Fərqli bir şeydir. Yox. Elə ev qazanmaq da tam fərqli bir şeydir. Özdə 2 otaqlı, geniş necə bir hissdir, mətbəxli. sağlığınıza qismət, xoş günlər keçirdəsiniz. Çox sağ olun, təşəkkür edirəm. Bir dənə şey başa düşmədim. Qeyri-adi bir hissdir. Yəni Bu azdırmaq idi, dediniz ki, otağın biri mənimdir, biri Ay, sağ ol, dostumun. onu başa yox, düşmədim. azdırmaq deyil. Mən orada canlı yayımda da demişəm. Aha. Yəni dostumla sağlıq olsun, çəkiliş olar, evi təqdim eləyəndə. Necə belə ikiniz danışırlar. bərabər yaşayacaqsınız? Bərabər yaşamaq deyəndə indi Satıb böləcəklər də. görəcək də indi sağlıq olsun, görək. Bəlkə razılaşdıq. Dostumla Niyə da yəni bərabər? yarı-yarıdır. Niyə? 50-50-dir. Niyə elə 50-50-dir. düşündünüz? Niyə? Ay, Niyə elə elə düşündüm? danışıblar. Çünki biz nə deyim? Ya Bir dəfə biz özlərə gedirdik açığı. Yoldaşlarla yığılırdıq. Hara Aha. gedirdiniz? Orada bazarlıq elədik. Biz sadəcə çeki verdi mənə. Dedi ki, götür dedi, sən qeydiyyatdan keçirərsən. ayda. Demək sizin əliniz yüngül olub. Onu da ürəyinə bax sən. Bax halal biz olsun sizə o- ki, bax sözünüzün üstündə dayandınız. Hə, mən orada canlı yayında da bildirdim ki, yəni bu ev tək mənim deyil. Yəni dostumlandır. Yəni bu elə bir şeydir ki, mən onu nətər deyim, ondan gizlədə bilmərəm. Okey. Bir dənə çekimiz var idi, bir dənə Bir çekimizdən dənə qeydiyyatdan bir dənə qəbzlə udmusunuz evi. Bəli, bəli. Bir dənə gəl. Şansa Sadəcə olaraq baxsan. şansdır. Biz Doğrudan. orada zarafat elədik hələ bir-birimizin arasındakı da. Ca ev mi çıxacaq, nə çıxacaq. İlk Aa, zəng gələndə helal olsun. sadəcə olaraq mən başqa bir şey, telefon kimi, xırda bir uduş kimi bir şeyi nəzərdə tutmuşdum ki, Aferin. oradan zəng vurublardı yəni. Sağlığınıza Şansınız qismət. yüksəkmiş. Biz də istədik Çox sizdən sağ bir olun, balaca təşəkkür zarafat Təbrik edək. edirik sizi. Xoş günlər Çox sağ keçirəsiniz o olun. evdə. Minnətdaram. Olmayanlara qismət olsun. Ay. Sağ Yəqin olun. ki, siz bundan sonra alış-verişlərinizi yenə də obadan eləyərsiniz. Bəli, yüksək səviyyədə biz demək olar həmişə obadan alış-verişiyiz. Sadəcə olaraq Peşəniz nədir? Bu Nə işlə tam məşğuldunuz? Bax da asta. peşəm mühasibdir. Müasir. Ay. Təbriklər. Hələlik. Çox sağ olun. Hələlik özünüzə yaxşı baxın. Təbrik edirik. Biz də sizə demək istəyirik ki, Oba Marketlər şəbəkəsindən bütün alış-verişinizi edin, endirimlərdən yararlanın. Bizə ayrılan vaxt isə bitdi. Sağ olun, özünüzə yaxşı baxın.